Azərbaycan Dövlət Neft Şirkətinin Gürcüstandakı törəməsi Soccer Energy Georgia ölkənin Lagodexi bələdiyyəsinin ərazisində 18 min Azərbaycanlının yaşadığı Qabalı kəndində uşaq bağçasının təməlini qoyub. Təməl qoyma mərasimində şirkətin prezidenti Rövnəq Abdullayev, Sərmayələr İdarəsinin rəisi Vaqif Əliyev, Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Gürcüstan hökumətinin bölgələr üzrə digər rəsmi şəxsləri iştirak ediblər. 100 nəfərlik uşaq bağçasının infrastrukturuna 4 sinif otağı, yeməkxana, idman və oyun zalları, tibb məntəqəsi və yataq otaqları, həmçinin inzibati texniki tikililər daxildir. Uşaq bağçasının ərazisində açıq oyun meydançası da tikiləcək. Binada məhdud fiziki qabiliyyətə malik uşaqlar üçün panduslar və xüsusi sanitariya qovşaqları da nəzərdə tutulub. Tikinti işlərinin 8 ay müddətinə başa çatdırılması planlaşdırılır. Soccer Gürcüstan iqtisadiyyatına sərmayələr yatırmağa 2006-cı ildən başlayıb və indiyə qədər minlərlə yeni iş yeri yaradıb və müxtəlif yönümlü sosial layihələr də həyata keçirir. Bu layihələrin bir hissəsi Gürcüstanda yaşayan soydaşlarımızın sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılmasına və cəmiyyətə daha effektli inteqrasiya olunmasına yönəldilir. Soccer Energy Georgia 2008-ci ildən etibarən Gürcüstanın dövlət universitetlərində təhsil alan və bu ölkənin vətəndaşı olan Azərbaycanlıların təhsil haqlarını da ödəyir. Artıq bu tələbələrin sayı 2000 nəfərə çatıb. Şirkət 2013-2017-ci illər ərzində Gürcüstanın dövlət universitetlərində təhsil alan 120 Azərbaycanlı əlaçı tələbəyə təqaüd də verib. Nərmin Aydınqızı, Baku TV.